Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni mənzil çəkib sizə təqdim edirik. Xırdalan şəhərində Kristal yaşayış kompleksindədir. Orijinal 2 otaqlı bir mənzildir. Mənzildə yaşayış yoxdur. Burada belə bir santar qovşağı var. Burada belə bir yataq otağı var. Burada belə bir mətbəxi var. Mətbəxdən balkona çıxışı da var. Burası böyle bir konak otağı var. Xırdalan şəhərinin tam mərkəzindədir. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Hər qiymətə uyğun mənzilləri təklif edə bilərik. Bugünə bu qədər. Sağ olun.